Vətəvar Şəmsiyyə Ağaxan qızı, Bakı şəhər sakini. Biz uzun müddət Ukrayna Respublikasında yaşamışıq. Xəstəliyimlə əlaqədar məni həkimlər oradan çıxartdı ki, ged vətənə. Gəldik, nəyimiz var, satdıq, gəldik. Mənim problemlərim çoxdur. Birlik MTK ilə bağlı, hasil MMC ilə bağlı çoxdur. Amma əsas bu məsələnin, xam 88 ilə bağlı sizə danışmaq istəyirəm. 2017-ci ilin oktyabrında mən Xırdalan şəhər Mehdi Hüseyn küçəsi 1-də 120 kvadratlıq Fan 88 şirkətindən 120 kvadratlıq mənzil aldım. Bu mənzilin heç bir problemi yoxdur. Özə şirkətdən almamışam, satandan almışam. 2020-ci ilin axırları idi, oktyabr idi, noyabr idi. Şirkətin direktoru zəng vurdu ki, şirkətin adı dəyişilib, sənədləri götür, gəl. Müqavilənin birinci səhifəsini dəyişəcəyik. Mən də sənədləri götürüb getdim. Mənim yanımda dəyişdi. Mən də baxdım, həqiqətən sənədlər də burdadır. Həqiqətən də şirkətin adı dəyişilib. Qalan 120 kvadrat yerində şirkətə heç bir borcum yoxdur. Bütün sənədlər qaydasında. Amma nə vaxt səhifənin birin əlavə eləyiblər ki, güya mənim qohumumun şirkətə iminli mənim mənzilimin dəyərində 66.700 manat kərpiz borcu olduğuna görə bu mənzili biz girov götürürük. Bu hansı dövrdür ki, birinin mənzilin başqasının borcunun əvəzinə girov götürələr? Bununla bağlı mən sənətə qol çəkdim, götürdüm. Gəldim, bir aydan sonra məni Abşeron rayon məhkəməsinə çağırış gəldi. Zəng eləyirəm, Fəxrəddin müəllim, bu nədir, məni məhkəmə verirsiniz? Yox, boş şeydir, əhəmiyyət vermə, getmə. Yaxşı ki, getmişəm. Gedim, görürəm orada mənə. Məhkəməyə verib, mənim mənzilimin üstünə həbs qoydurub, icraya yönətdirib. Yaxşı ki, mənim əlimdə verməmişdən qabaq mən bu müqavilənin şəklini çəkdim, telefonumda var idi şəkli. Bunu çıxardıb göstərəndən sonra ki, Fəxrəddin müəllim, mənim əvvəlki müqaviləm var əlimdə. Bu başladı, mənə minnətçi düşdü, hətta təzə əməliyyatdan çıxmışdı. Durdu, Həzi Aslanova gəldi ki, məndən şikayətçi olma, mən sənin mənzilin pulunu qaytaracaq, ya da mənzili qaytaracaq. Həqiqətən də birinci müqaviləmi qaytardı, amma üstü körlənmişdi. Yazıb ki, girovu geri qaytarıram, mənzilin pulunun qaytarılmasına zəmanət verirəm. Nəsə, 3 ay bu məni aldatdı. Hər gün bir bəhanə ilə. Axırda da dedim ki, mən üzə səndən şikayətçi olacaq. Sən məni bu qədər də aldatmaq olmaz da. Mənə dedi ki, qoy korrupsiyadan soruşum, görüm sənin mənzili qaytarmaq lazımdır, ya sənin pulu. Demək, bu adamlar hamısı korrupsiya işləyir. İki gündən sonra zəng elədi ki, hara şikayət edirsən, elə. Mən də qaynar xəttə zəng elədim, şikayətçi oldum. İndi bir il, 6 aydır, 7 aydır. Hər gün mən korrupsiyadayım. Axırda, iyul ayında da burada Kamran Əliyevin qəbuluna düşdüm. Korrupsiyanın işçilərinə göstəriş verdi ki, bir həftə, 10 gün ərzində bu adamın məsələsini həll edin. Mənə də xəbər verin. 25-də düz 2 aydır. Nə mənim məsələmi həll edirlər, nə də ki, deyir, biz onu məcbur eləyə bilmərik ki, sənin mənzilin pulun versin. Mənzilimin təmiz deyirəm, sənətin ver, özüm satım. Onu da vermir. Mən çorlanmış müqavilə ilə bu mənzili kimə sata bilərəm? Mənim də başqa problemim olduğu üçün, birlikdən aldığım mənzili ikili çıxdığı üçün təmir eləyib köçmüşəm içinə. İndi məcburam ikinci dəfə bu mənzilimi, heç bir problemi olmayan mənzilimi istədim, satım. O oturduğum evin məsələsini həll edim. Bunu korrupsiyanın işçiləri Kamran Əliyev çox gözəl bilir. İndi bunu əllərində əsas tutublar. Mənə deyirlər, 100 minlik mənzilimin deyir 70 min. Bundan artıq deyir, biz sizə verə bilmərik. 5 il bundan əvvəl 66.700 mən pul ödəmişəm. İndi gətirirlər mənə 70 min deyir, pul veririk. Razısansa budur, razı deyirsənsə get hara şikayət eləyirsən, elə. O pulu kim verir sizə konkret olaraq? Kim verir? Şirkətin rəhbəri. Şirkətin rəhbərinin məndə səs qaydı da var. Mənə yalvarıb ki, 10.000 manat onun hesabına mənim pulum batdı. Ev yəsinə pul vermişdim ki, qalan 50.000-i də mən sonra verəcəm. Bunlar mənim pulumu vaxtında vermədiyinə görə Bakı Apellyasiya Məhkəməsində barışıq müqaviləsi imzaladıq ki, 3 ay ərzində mən o mənzilin ikinci dəfə pulunu ödəməliyəm.
62 min ödəmişəm, indi 60 min də təzədən ödəməliyəm. Bunu vaxtında vermədiyinə görə mən istədim bu mənzili satın ödəyim də. Mənim 10 min manatımı kirayə haqqı tutdular. Mənə Fəxrəddin Hüseynov yalvarır ki, sənin nə qədər sənə ziyan dəyib, neçə dənə vəkil dəyişibsən, hamısını pulun mən ödəyəcəm sənə, məndən şikayətçi olmadı, mənə möhlət ver. Amma korrupsiyanın işçiləri mənə deyirlər ki, bundan artıq o deyir mənim pulum yoxdur, verə bilmərəm, gedib hara şikayət eləyir, eləsin. Korrupsiya qarşı mübarizə idarəsində bu işə kim baxır, kimlər araşdırır? Bütün işçilərin hamısının xəbəri var. Keçən həftənin ikinci günü mən olmuşam Nazim Fərəcovdur, kimdir? Rəisin qəbulunda. Üç tərəfdən düşüblər üstümə ki, sən 70-i götürürsən, götür, götürmürsən, biz sənə daha kömək eləyə bilmərik, özün bil. O qədər əsəb keçirdim ki, mənim üstümə təcil yardım çağırdılar. Ondan 10 gün əvvəl müstəntiq məni elə əsəbləşdirdi, yenə də təcil yardım çağırdılar. İmkan vermədi ki, o birinci dəfə həkim dedi ki, bu burada qalsa ölər, bunu xəstəxanaya aparmalıyıq. İmkan vermədilər ki, məni xəstəxanaya götürsün. Taksiyə oturdu, göndərdilər evə. Baş prokurorun qəbulunda olanda sizə nələr deyilir? Və bu günləri təzədən baş prokurorun qəbuluna gəlməkdə məqsədlidirlər. Prokuror göstəriş verdi, korrupsiya işçilərinin hamısı oradaydı. Vüqar idi, Fərid kimdi onun mavini, sonra Asəf Sarıkişiyev, Fərid adında biri, bilmirəm, üzlə tanıyıram. Rəisdən başqa hamısı oradaydı. Bəs bu günündə hazırda qəbula gəlmişsiniz? Bu gündə, ayın 9-da, sentyabrın 9-da gəldim qəbula ki, mənim işimə baxmırlar. Dedilər, ərizə ver, səni biz qəbula yazaq. Ayın 9-da ərizə vermişəm, keçən həftə gözlədim, çağırmadılar. Bu həftə də özüm gəldim ki, bəlkə mənə bir yazıblar da kömək. İndi mənə deyirlər ki, səni oktyabrın 23-nə neçəsinə qəbula yazmışıq. Mən də ki, bu evdən çıxmalıyam, məcburam, qoy çıxarsınlar, mən də məcburam. Bütün verişlərimi götürüb gedib Kamran Əliyevin, Mərdəkandakı evini yerini tapmışam. Aparıb tökəcəm ora. O gün bunu, rəisə bunu deyirəm, deyirəm ki, eybi yoxdur. Siz cinayətkarları, rüşvətxorları, dələduzları müdafiə eləyin. Mən də belə eləyəcəm, deyir, məni bizi hədələyirsən. Bilmirəm, bu necə dövlətdir, necə qurumdur. Ancaq dələduzları müdafiə eləyirlər. Şəhz xanım, bax siz olduz Kamran Əliyevin qəbulunda göstəriş verib problemi həlli. Üçün. Sizcə niyə icra olunmur? Bilmirəm, niyə icra olunmur. Onlar elə arxayındılar bu dövlət qurumlarına. Dələduz hara, müstəntiq zəng eləyir, dələduz ona cavab vermir. Mənim yanımda 11-12 dəfə zəng elədi. Fəxrəddin Hüseynov onu telefon açmır. Mənim yanımda belə deyir, get hardan istəyirsən tap, get mənzili, nə bilim, nətər deyir, o pul ver, götürürlər şeyə. İpoteka. İpoteka yox. Sələmə. Saxta sənət yaz ver sələmətçilərə, ondan sonra pul götür, gətir bunun pulunu ödə. Müstəntiq, Fəxrəddinə, mənim yanımda. Müstəntiqin adı nədir? Korrupsiya müstəntiqdir. Korrupsiyanın müstəntiqi. Ələsgər Qocamanlı. Təkid eləyir ki, hardan olur, olsun, tap gətir. Amma sonra da deyirlər ki, bu deyir ki, mənim pulum yoxdur. Mənim onsuz da, mən bu mənzili satmağa adam da var idi. Sənətimi dəyişmədilər. Çorlanmış sənətlə heç kim yaxın durmur, hamı axtarır, kimə lazımdır problem? Mən burada yaşamamışam, bilmirdim Azərbaycan belə dağılıb, yəsi yoxdur. İndi hamı ayılıb, yoxlayırlar, köçünə qədər yoxlayıb mənzil alırlar. Deyirdim ki, sənəti dəyiş, mənim klientim var, satmağa. Dəyişmədi, get bu sənətlə sat. Üstünə həbs qoydurub, mənə deyir korrupsiyanın işçiləri, həbsi götüzdürüb. Ali məhkəməyə verib, məhkəmə qərarları mənim xeyrimədi. Amma bu, Ali Məhkəməyə verir. İndi vəkil baxır, deyir, Ali Məhkəmədə hələ sistemdədir. Məhkəmənin vaxtı təyin olunmayıb. Bunlar məni anladırlar ki, Ali Məhkəmədən ərizəsini geri götürür. Xanım, neçə vaxtdır bu vəziyyətdəsiniz? 5 ildir. 5 ildir. Azərbaycana gələn gündə mən bu vəziyyətdəyəm. 3 dənə mənzil Xətai rayonunda Birlik MTK-nın binasından almışam özümə, qızlarıma ki, yanımda olsun. Bir dənə də obyektim var, o da Xırdalandadır. Elə bu korrupsiyanın işçiləri mənə dedilər ki, o sənə dəyən ziyanı, bu obyektə pul qoy, hasil MTK-da. Pul qoy uzağı 5 aya, 6 aya bu obyekti satacaqsan, sənə dəyən 200 min, 3 dənə mənzili 199 min, 700 mənim pulum batıb. Bunların hamısından da Kamran Əliyevin xəbəri var.
onun dövründə olan şeydir. Şəmsiyyə xanım, siz Ukrayna vətəndaşsınız, Azərbaycan. 2 il vətəndaşlığım var idi. 2 il vətəndaşlığım, yenə də var. 2 il vətəndaşlığım. Çoxdan da çıxmışam orada. Siz şəxsən Kəmran Əliyevin qəbulunda olmuşsunuz? Olmuşam. Keçən eylun 25-i idi, 26-sı idi. Yenə buradasınız, baş prokurorluğun qabağında. Hər gün buradayam, hər gün yox, həftədə bir dəfə buradayam, hər gündə korrupsiyadayam. Amma heç bir nəticəsi yoxdur. Hər gün də yalandan vəd verirlər, arxayın ol, belə eləyir, belə eləyir. Qaxırda da deyir ki, bizi təhdid edirsən, ged nə istəyirsən, elə. Biz nə jurnalistdən qorxuruq, nə heç kimdən qorxmuruq. Xanım, 70 min manat pulu nəyin müqabilində verirlər? Mənim mənzilimin, Xırdalandakı 120 kvadratlıq mənzilimin, indi bu saat orada 800-ə, 900-ə, 1000 manata satan da var, yaşayış da var binada. Gətirin mənə 700, mən elə 5 il bundan əvvəl 66.700 ora mən pul qoymuşam. Gətirib 70 mi verir? Şirkətin rəhbəri deyir, şikayətçi olma, mən sənə dən ziyanı ödəyəcəm, amma korrupsiyanın işçiləri deyir ki, onun pulu yoxdur sizə verməyə. Götürürsən 70-ini götür, götürmürsən, özün bilərsən. Sizcə niyə Fəxrəddini müdafiə edir prokuratur işçiləri? Çünki Fəxrəddinin arxasında onlar durur. Fəxrəddinin onların yanında da, rəisin yanında da demişəm, Fəxrəddinin yanında da demişəm ki, 3 ay məni aldatdı, axırda dedi, qoy görüm, korrupsiya nə deyir mənə? Sənin mənzili qaytarım, ya pulu qaytarım.